Hər vaxtınız xeyir, Reala baxırsınız. Asiya qitəsində baş verən ən mühüm hadisələr barədə son məlumatları diqqətinizə çatdırırıq. Çində iki yük gəmisinin toqquşması nəticəsində ən azı 3 nəfər ölüb, 5 nəfər itkin düşüb. Hadisə Yansı çayının mənsəbində Şanxay şəhər ərazisində baş verib. Məlumata əsasən mühərrikində nasazlıq yaranan xarici ölkəyə məxsus yük gəmisi Çinin yük gəmisində çırpılıb və nəticədə Çin yük gəmisi batıb. Xilas dərhal hadisə yerinə xilas edicilər cəlb olunub və onlar 8 nəfəri sağ çıxarıblar. 3 nəfərin isə meyiti aşkarlanıb. İtkin düşmüş digər 5 nəfərin axtarış işləri davam etdirilir. Axtarış işlərinə 20 gəmi və 2 helikopter cəlb olunub. Qeyd edək ki, xarici ölkəyə məxsus yük gəmisinin 19 nəfərlik heyətindən heç kim xəsarət almayıb. Gündəmin əsas mövzusu koronavirusa keçək. Çində, bildiyiniz kimi, Çin koronavirusun ortaya çıxdığı və ən çox yayıldığı ölkə olsa da ilkin mərhələdə hazırda burada vəziyyət tam nəzarət altındadır deyə bilərik. Belə ki, son günlər sadəcə epizodik yoluxma halları baş verir. Ən son bu cür hallar isə Rusiya ilə sərhəddə yerləşən Suifenxə şəhərində, habelə Sincan-Uyğur Muxtar bölgəsinin Türpan şəhərində və Sıçuan vilayətinin inzibati mərkəzi olan Çendu şəhərində qeydə alınıb. Mübarizə tədbirləri çərçivəsində lokal qapanmalar və kütləvi test prosesi həyata keçirilib. Asiya qitəsində koronavirusla bağlı böhranlı vəziyyətin müşahidə olunduğu digər ölkə Cənubi Koreyadır. Son günlər virusa yoluxma, gündəlik yoluxma halları sürətlə çoxalıb. Belə ki, dekabrın 12-sində və 13-ündə ən yüksək, pandemiya dövründə ən yüksək rəqəmlər qeydə alınıb. Gündəlik yoluxma sayı 1000-i ötüb. Hökumət karantin tədbirlərinin sərtləşdirilməsindən başqa çarə olmadığını açıqlayıb. Prezident Moon Jae-in isə Cənubi Koreyanın hazırki vəziyyətinin pandemiya dövründə ölkənin üzləşdiyi ən kritik, ən böhranlı hal olduğunu dilə gətirib. Mübarizə tədbirləri çərçivəsində dekabrın 15-dindən orta məktəblər dərslər dayandırılacaq. Bundan başqa çarpayı tələbatı çoxaldığından hökumət mobil xəstəxanaların inşası barədə qərar qəbul edib. Artıq bu cür xəstəxanaların inşasına başlanılıb. Asiyanın digər ölkəsi olan Yaponiyada da son günlər yoluxma halları sürətlə çoxalır. Belə ki, son 4 gün ərzində qeydə alınan yoluxma sayı əvvəlki günlərdə müqayisədə təxminən 2 dəfə çox olub. 3000-ə yaxınlaşıb gündəlik yoluxma sayı. Virus ocaqları əsasən paytaxt Tokyo, habelə Hokkaido, Kansai və Chubu bölgələrindədir. Hökumət həmin zonalarda karantin rejimini sərtləşdirməyə qərar alıb. Hindistanda isə əksinə gündəlik yoluxma hallarında azalma tendensiyası müşahidə olunur. Amma buna baxmayaraq rəqəmlər olduqca böyükdür. Belə ki, ötən gün 27 mindən çox yoluxma və 338 ölüm qeydə alınıb. Bizim çatdıracaqlarımız bu qədər. Realı izləməyə davam edin.